Lağa və Azərbaycan Xalq Cümhuriyyəti 100-cü il döyümündən qədər olaraq Müsavat Partiyası ölkə daxilində və xaricində tədbirlər həyata keçirdi. Necə digər siyasi təşkilatlar və diaspor təşkilatlar. Tədbirləri necə dəyərləndirirsiniz? Qənaət bəxş edilmiş sizcə? Müsavat Partiyası hələ ötən il özünün son məclis toplantısında 2018-ci ili Cümhuriyyət ili elan eləmişdi. Və bu bununla bağlı təşkilat komitəsi yaratmışdı. Təşkilat komitəsi planını təsdiq etmişdi və həmin planın içərisində Cümhuriyyətin 100 illiyi ilə bağlı müxtəlif tədbirlər nəzərdə tutulmuşdu. O tədbirlər içərisində gənclərin mini futbol turniri, Respublika üzrə şahmat yarışının keçirilməsi, yazı müsabiqəsinin keçirilməsi, sərgilərin təşkil olunması, elmi praktik konfransın keçirilməsi, eləcə də bir çox xarici ölkədə Cümhuriyyət qurucularının məzarlarının ziyarət edilməsi nəzərdə tutulmuşdu və demək, həmən tədbirlərdən bir çoxu artıq həyata keçib, futbol turniri başa çatıb, şahmat turniri başa çatıb. Almaniyada Cümhuriyyətin 100 illiyi ilə bağlı Müsavat Avropa Koordinasiya Mərkəzinin təşkil etdiyi tədbirdə Müsavat Partiyasının rəhbərliyi iştirak edib, oradan Fransaya gedib Cümhuriyyətin ilk parlament sədri olan Əlimərdan bəy Topçubaşının məzarını, özünün və ailə üzvlərinin məzarını ziyarət etmişik. Sonra Türkiyəyə Ankara şəhərində Məhəmməd Əmin Rəsulzadənin abidəsi ziyarət olundu. Demək, kültür mərkəzində tədbir keçirildi. Həmin tədbirdə Müsavat Partiyasının artıq 50-dən yuxarı üzvü iştirak edirdi. Həmin tədbir çərçivəsində eyni zamanda dövlət protokol qaydası ilə Kemal Atatürk'ün anıt məzarında demək, ziyarət olundu. Ankara'dan Tbilisi'ye döndük. Tbilisi'de demeli Azerbaycan Xalq Cumhuriyeti'nin ilk baş naziri Fətəli Xanxoylu'nun məzarını ziyarət edədik. Həsən Bey Ağayev'in məzarını ziyarət edədik. O məzarlıqda yatan bir Mirzə Fətəli Axundov və Mirzə Şahis Vazehin məzarını ziyarət etdik və Bakıya döndük. Bakıda da bilirsiniz ki, ayın 27-sində Səttar Bəhruzada adına Mədəniyyət Sarayında Azərbaycan siyasətinin demək olar ki, əksəriyyətinin iştirak etdiyi bir tədbir keçirildi. Dünən Məhəmməd Əmin Rəsulzadənin məzarı qarşısında növbəti tədbirimiz oldu. Bu tədbirin ona görə növbəti deyirəm ki, bu tədbir bizim hər il keçirdiyimiz tədbirdir. Və son olaraq dünənləri 2-ci Cumhuriyyətinin qurulmasında xüsusi rolu olan o işə rəhbərlik edən mərhum Əbülfəz Elçibəyin məzarını ziyarət etdik və bununla da planlaşdırdığımız, may ayı üçün planlaşdırdığımız işləri başa çatdığını hesab eləmək olar. Amma hələ Müsavat Partiyasının Cumhuriyyətin 100 ili ilə bağlı müəyyənləşdirdiyi tədbirlər hələ başa çatmayıb və il boyunca bu tədbirlər davam edəcək. Hakimiyyətin hansısa tədbirlər keçirməsi haqqında demək olar ki, belə ciddi tədbirlər keçirməsi haqqında heç bir məlumat yoxdur. Haradasa diaspora yığışıb və orada güya Cumhuriyyətin qurucusu kimi Heydər Əliyevin təqdim olunması, İlham Əliyevin də onun davamçısı olması haqqında məruzələr dinlənilib ki, onların da məncə Cumhuriyyət qurucuları ilə heç bir əlaqəsi yoxdur. Dünənləri şəhərdə
Cümhuriyyətin 100 illiyini qeyd etmək istəyən gənclərə maniyələr törədilirdi və bunu artıq birbaşa efirdən hamı görürdü. İçəri şəhər metrosunun çıxışından İstiqlal küçəsi ilə Cümhuriyyət qurucularına qurulmuş abidə, əslində o abidə heç özü o Cümhuriyyət qurucularının adına yaraşan bir abidə deyil. Amma hətta həmən abidənin önünə çiçək qoyulması məsələsini də polis nəzarəti altında götürmüşdülər və belə çıxır ki, hətta Fəxri Xiyabana girişi belə dünənləri məhdudlaşdırmışdılar və Fəxri Xiyabana da adamların buraxılmasının qarşısını almağa çalışırdılar. Mülki geyimli, polis geyimli adamlar. Bu onu göstərir ki, bu hakimiyyətin Cümhuriyyətin quruculuğunda iştirakı olmadığı üçün bu hakimiyyətdə olanların heç birinin o cümhuriyyət quruculuğunda nə babalarından, nə nəsillərindən biri iştirak etmədiyi üçün ona görə də o bayramı özləri üçün vacib olan bayramlardan hesab eləmirlər. Amma bu cümhuriyyət, cümhuriyyətin 100 illiyi Azərbaycan xalqının ən böyük bayramıdır, ən mühüm bayramıdır və həmən bayramı yüksək səviyyədə keçirmək Salat Partiyasının əlahiddə bir işidir, çünki həmən Cümhuriyyətin yaradıcısı ona rəhbərlik etmiş şəxs Məmməd Əmin Rəsulzadə məhz Müsavat Partiyasının yaradıcısıdır və həmən Cümhuriyyətin yaradılmasında da Müsavat Partiyasının rolu çox böyük olub və üç rəngli bayraqdan tutmuş indiki gerbimizə qədər, indiki himnimizə qədər hamısı da həmən dövrün qəbul olunmuş atributlarıdır və biz hər yerdə bu bayramı qeyd edərkən fəxrlə bunu qeyd edirdik və Azərbaycan uğrunda canlarını fəda edən insanların müxtəlif ölkələrdəki məzarlarını ziyarət edərkən bunu səsləndirirdik və qürur hüssü ilə bildirirdi ki, bizim qurucu babalarımız məhz Məmməd Əmin Rəsulzadənin rəhbərliyi Müsavat Partiyasının bilavasitə iştirakı ilə belə bir cümhuriyyət yaradıblar və həmən dövrdə, o dövrdə ki, dünyanın bir çox ölkələrində qadınların səsi yox idi, bir çox ölkələrdə parlamentli respublika yox idi, amma Azərbaycanda isə belə bir hökumət, belə bir dövlət yaradılmışdı və biz onların hər birinin əməyini qiymətləndirməsini istəyirik. Ancaq bu hakimiyyət həmən şəxslərin qiymətləndirilməsi məsələsində hələ də belə addım atmaq istəmirlər. Ən azı bu illəri Bakı Dövlət Universitetinə Məmməd Əmin Rəsulzadənin adı qaytarıla bilərdi. Ən azı Fətəli xan Xoyskiyə, Xoyluya, Ənmərdan bəy Topçubaşlıya və digərlərinə Bakının müxtəlif yerlərində abidələr qoyula bilərdi. Amma görünən odur ki, bu hakimiyyət hələ də Cümhuriyyəti yaradanlarla barışa bilmirlər. Dürağa bəy, Azərbaycan Xalq Cümhuriyyəti 100-ci il dövrünə əlaqədə olaraq əv sərəncam verildi. Cəmiyyətdə müəyyən bir gözləntilər var idi sərəncamdan öncə. Gözləntilər üçün doğruluqdur mu? Valla cəmiyyət həmişə gözlənti içərisində olur, amma şəxs olaraq, Gürağ Aslanlı olaraq mənim bu hakimiyyətdən heç bir müsbət gözləntim yoxdur. Ona görə də mən illüziyalarla yaşamaq istəmirəm və mən bilirdim ki, əmin idim ki, həbs olanlar siyasında siyasi deyək ki, siyasi və vicdan məhbusu hesab olunan şəxslərdən heç biri olmayacaq. Yəni, onların içərisində İlqar Məmmədov, Seymur Həzri, Fuad Qəhrəmanlı, sonra Gözəl Bayramlı, Müsavat Partiyasının üzvü və Şirvan Təşkilatının sədri olan Əlikram Xurşudovun ola biləcəyinə heç bir inamım yox idi və mən hakimiyyətdən o əf olan günü, mən onu eşidən günü dedim ki, indi görəsən növbəti olaraq kimlər tutulacaq ki, elə çox uzun çəkmədi ki, bu dəfə də Azərbaycan Xalq Cəbhəsinin üzvlərindən bir çoxunun həbs olunduğu haqqında məlumat gəldi. Yəni, bu hakimiyyət Cümhuriyyətin 100 illiyini özləri üçün siyasi məhbusların sayını artırmaq ilik mi də qeyd eləmək istədiyi haqqında düşünürəm. Çünki əgər 12 nəfər
o siyasi məhbuslar siyasında olan 12 nəfərin cəmiyyət tərəfindən o qədər də tanınmayan, Allah qapılarını açıq etsin, sadəcə cəmiyyət tərəfindən siyasi belə deyək, fəaliyyətinə o qədər də tanınmayan insanların azad olması o ailələr üçün bir ümid yeridir. Allah digərlərinin də qapısını açsın, amma bu hakimiyyət ancaq qapı bağlamana məşğuldur, qapı açma bunları deyil. Bütün bunlara baxmayaraq, mən Müsavat Partiyası adından Azərbaycan xalqını Cümhuriyyətin 100 illiyi münasibəti ilə təbrik edirəm və hesab edirəm ki, Cümhuriyyətin 100 illiyini qeyd etdiyimiz ildə inşallah Azərbaycanda 3-cü Cümhuriyyətin yaranması imkanı yaranacaq və mən bütün Cümhuriyyət sevən insanları bu Cümhuriyyət quruculuğunda fəal iştirak etməyə çağırıram. Təşəkkür edirəm.